Salam dəyərli həmvətənlərim, təcili bir xəbəri çatdırım, bir yox daha doğrusu iki xəbəri çatdırım, təcili olaraq çatdırmalıyam. Öncəliklə hər birinizi təkrar salamlayıram. Deməli, iki vacib xəbər var, dəhşətli xəbər var. İki dəhşətli xəbər var, əziz həmvətən. Birinci xəbər, niyə görə məhz şəhidlərin 8-i də zabitdir? Niyə görə şəhidlərin 8-inin də şəkilini qoyublar, hamısı zabitdir? Niyə? Çünki 21 şəhidimiz var. Vəziyyəti ağır olanlar da var. Hansı ki, onların da şəhid olma ehtimalı var. Çünki zabitləri gizlədə bilmirlər. Zabitlər daha çox tanınıb, hərbi məktəb qutarıb, daha çox orduda tanınır. Yəni, zabitlərin ölümünü gizlədə bilmirlər şəhid olmasını. Ona görə zabitlərin hamısını məcbur olub qoyublar. Amma şəhid olan əsgərləri gizlədiblər hələ. Onları gizlədiblər. Bu birincisi. Yəni, bunu biləsin. Necə ki, o Bakıda, Sumqayıtda, Gəncədə, böyük şəhərlərdə şəhidlərin sayını azaldırdılar. 44 günlük savaşda da ondan qabaqdır. Çünki bu şəhərlərdə qonşu-qonşun cəməli tanımır. Cürbəcür komissarlıqlar var. Amma, əzizən vətənlərim, amma balaca rayonlarda gizlətmək olmur sayını. Ona görə hamı bilir ki, neçə şəhid gəldi, neçə şəhid dəfn elədi, o edildi. Yəni, şəhidlərin zabit kimi, hamısının zabit kimi göstərilməsi, 8-inin də göstərilməsi ondan xəbər verir ki, əsgər şəhidləri gizlədiblər, zabitlər tanınır deyə, bilinəcək deyə onları məcburən qoyublar. Bu birinci. Daha sonra, dəyərlən vətənlərim, bir də ki, zabitlərin əlaqələri zaten genişdir, yəni valideyn əlaqə, onlar telefon zadda olur, bunlar yəni gizlətmək mümkündür. İkinci, ən dəhşətli xəbər, İlham Əliyevin istədiyi oldu. Fransa BMT Təhlükəsizlik Şurasının toplantısını təcili çağırdı. Qarabağın müstəqilliyini tanımaq üçün. Fransa Avropa Şurası BMT-nin Təhlükəsizlik Şurasının təcili çağırdı. Qarabağın müstəqilliyini tanımaq üçün. Ümid qaldı Avropanın haqqın yanında olan dövlətlərin yanında və ümid qaldı Türkiyəyə. Çünki Qarabağın müstəqilliyini tanısalar Hələ-hələ Ukraynanın savaş zamanı Türkiyənin qarşısında durmaq çətin olacaq, əzizən vətənlərim. Üstəlik, Rusiyanın arzuları, istəkləri çərçivəsində olmuş olacaq. BMT Təhlükəsizlik Şurası toplanır artıq Qarabağ müstəqilliyini tanımaq üçün. İlham Əliyev, dünənki savaş Putin əmrinlə nəyin nəsi idi? Bir qarış qabağa getmədin, bir qarış dala getmədin. Yaxşı İlham Əliyev. Bu savaş zamanında sən götüyün qorxusundan o xəyanət, necə deyilər, o kapitulyasiya deyilsiniz, nə deyilsiniz, o xəyanətə imza atmasaydın. Zaten Xankəndi də boşalmışdı, girmişdik, Xocavəndə də girmişdik, Laçın koridorunda götürmüşdük. Hər şey istədiyimiz kimi gedirdi, hər şey, bircə həftəlik işimiz qalmışdı, ən uzağı bir həftəlik. İlham Əliyev, niyə belə elədin ki, indi yer qoydun Qarabağın müstəqilini tanımağa, ha? Niyə Qarabağın müstəqilini tanımağa yer qoydun? Qaz verdin, işıq verdin, onların şəhəri dedin Xankəndinə, onların şəhəri. Hətta Qarabağımızın o, hansı ki Xankəndindən, Xocavənddən olan o sərhəddə devlət sərhəddi dedin İlham Əliyev. Niyə? Aray Kartunyanın prezident seçilməsini Putindən bir yerdə dəstəklədin İlham Əliyev. Nəyə görə İlham Əliyev? Nəyə görə lazım idi? İndi baxın, dəyərlən vətənlərim, İlham Əliyevin dədəsi, babası, dayıları Şaumyanlar, Mikayanlar, birisi də İlham Əliyev ermənidir. So, arzular istəkləri yerinə yetdi və salam. BMP Təhlükəsizlik Şurası toplanır Qarabağın müstəqilliyini tanımaq üçün. İndi bunda kişilik olacaq mı, cəsarət olacaq mı bunda çıxsın, lotu-lotu desin ki, kişi. Birincisi, BMT-nin qətnamələri var. Qarabağ Azərbaycanın torpağıdır. İkincisi, bunda kişilik, o qeyrət varmı ki İlham Əliyevdə çıxsın, desin ki, ay Türkiyə, gəl qoşunları gəti, ay NATO, ay İsrail, gəti qoşunları. Bunda o kişilik olacaq mı? Ha? Bir adamın ki, yarım ton seks kaseti, bir, iki tonda cinayət kasetləri ola, cinayət materialları ola. Bir adam ki, çamadanda, mamadanda gələn ermənilərdən, o soyu kökü bilinməyənlərdən bir yığılmış bir Hakimiyyət ola, qan içən, soyqırım törədən, diktator ola, terrorist diktator ola. Bundan nə gözləmək ola? Və salam, eşəyimiz öldü. Eşəyimiz öldü. Və salam, ümid qaldı
Ukrayna savaşı Türkiye'nin eline oynamamağa, bəzi ölkələr, Avropa ölkələri, bir de Türkiye məsələsi var ki, Türkiye'ni qıcıqlandırmaq istəməməyə. Fransa Təhlükəsizlik Şurasını topladı. Daha doğrusu, əsasən Qarabağın müstəqilliyini tanımaq üçün. Tez-tez yayımlarımız olacaq. Tez-tez yayımlarımız olacaq. Bizim başımıza nə gəldisə, birinci, Elçi bəyin xəyanətindən gəldi. İkinci, Heydər Əliyevdən. Üçüncü də bax bunlardan. Dərinə getsək, Şamiyanın törəmələrindən, Mikayanın törəmələrindən gəldi. Vəssalam. Əzəm vətənim, nə qayraq? Ay Azərbaycan xalqı. Yetişir, ey zaman yetişir. Narahat olmayın, zaman yetişir. Zaman bir aya uzağı, ay yarıma hər şey hazır olacaq, ayağa qalxmaq. Neyniyək? Ermənilər mi qalxsın ayağa? Ermənilərə müraciət edək ki, onlar qalxsın ayağa desinlər ki, savaş istəmirik, nə bilim, bizim analarımız da qoşulsun onlara mı qalxsınlar, ha? Nə qayraq, neyniyək? Mən gözləyirəm, əlverişli vəziyyəti ki, əlverişli zaman yaranacaq, xalq onda qalxacaq ayağa, çağırış eləyəcəyik. Amma siz fikirləşin, neyniyək? Ha? Heç olmaz ermənilər özündə cəsarət tapdı. On minlərlə yığışıb, heç olmaz şəhidlərini dəfn edirlər. Onlar üçün şəhiddir, bizlər üçün yox. Biz heç olmasa şəhidlərimizi sadə dəfn eləməyə bir 100 nəfər yığışa bilirikmi? Hı? Neyse. İki vacib xəbəri çatdırdım sizə. Allah özü hifz eləsin. Doğrudan da təhlükəlidir. Qarabağın müstəqilliyini tanınması İlham Əliyevin arzusudur. Dədəsinin vəsiyyətidir. İlham Əliyev nəhayət ki, arzusuna çatır. Qarabağın müstəqilliyini tanıyır. Yenə deyirəm, adamda kişi olar. Bak, İranın da, Avropa yəni ağıllı devlətlər var da BMT-də. İranın əlinə oynamaq istəməzlər, Rusiyanın əlinə oynamaq istəməzlər, Türkiyəni qıcıqlandırmaq istəməzlər. İnanıram. Və bir də onu deyim ki, Fransada əlbəttə ki, türklər, azərbaycanlılar ermənidən də çox yaşayır Fransada. İlham Əliyev ölkə daxilində və ölkə xaricində olan müxalifətin tutulması, döyülməsi, öldürülməsi, deport edilməsi, təqiblər, təzyiqlər, bunlara ayırdığı milyardları və bunlara ayırdığı beyinləri, planları diasporalara sərf etsəydi, indi bir çağırışda İlham Əliyevin bir çağırışında türklər də köməyə gələrdi. Fransada 50 min adam etiraz edərdi, 100 min adam, 100 minlərlə adam etiraz edərdi. Hanı, elə prezident görürsünüzmü siz? Ha? İlham Əliyev üçün erməni düşmən deyil, qardaşdır, onlardan törəməsidir, Rus düşmən deyil, imperiya, İran düşmən deyil. İlham Əliyev üçün düşmən kimdir? Xalq cəbhəsi, Qabil Türkoğlu və bu qəbildən olan müxalif insanlar. Sağ olun, növbəti efirimizi gözləyin. Bəyənin və paylaşın ha kişiyə. Nə qədər doyuşan olasan ki, Qabili bəyənməyəsən. Qabili bəyənməyən evində namusunu qoruya bilərəm. Bu nə? Bəyən paylaş da. Nə dedim? Pis dedim. Sağ olun, salamat qalın.